Bir müddət öncə tanınmış vəkil Şəfiqa Nağıyeva keçmiş həyat yoldaşından danışıb. AİRB telekanalında yayımlanan Onun sirli proqramının qonağı olan vəkil həyat yoldaşının ona etdiklərindən danışıb. O 25 il mənim uşağımı axtarmadı, görmədi. 25 ildən sonra başladığı oğlumu axtarmağa. Onda Samirə dedim ki, o sənin atandır, ayıb yoxdur, get görürsən. Samir görüşmək istəmirdi. Mən zorla yola saldım, amma mən ondan aliment almadım. Məhkəmə alimenti kəsmişdi. İlk 4 ay aliment verdi. Sonra yanına gedəndə orada qızlar dedilər ki, Vahidin uşağı olub, gətirib hamilə konfet paylayıb. Hamilə qadına bunu etmək zülm yox, cəhənnəm əzabıdır. İnanırsınız, mən gülə bilmirəm. Şəkil çəkdirəndə filan mənə deyirlər gülümsə, amma edə bilmirəm.